Salam dəyərli izləyicilərimiz, bu gün sizə Xırdalan şəhərində Uğur Marketə yaxın belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Düz evə qədər asfaltdır. Tam qoşa daş, üstünə də beton kəməridir. Yəni kürsülü evdir. Ümumi götürəndə 7 daş kürsüsü var. Tam qoşa daşdır. Evin altı zirzəmidir. Qiymət də çox münasib qiyməti var evimizin. Burada belə bir dəhliz. Evimizin başlayaq qonaq otağına. Bax, belə bir qonaq otağıdır. Kom sistemi çəkili, təmir əladır. Qaz, su, işıq daimidir, bu başdandan deyim. Burada yenə bir otaq. Evimizin hamamına ayaq yolsu. Bu da ki üçüncü otaqdır. Bunlar yataq otaqlarıdır. Və evimizin mətbəxidir. Qiymət 51 min manat. Kim alsa Allah xeyir versin.